Salam uşaqlar. Bugünkü mövzumuz həqiqi ədədlər mövzusudur. Həqiqi ədədlər. Bu mövzuda yetərincə xırdalıqlarla dolu olan bir mövzudur. Ona görə çalışacağam sizi düstursuz şəkildə bu mövzunu daha dərindən mənimsədim. Həqiqi ədədlər mövzusunu bilmək üçün ümumiyyətlə ədədlərin xırdalıqlarını öyrənmək lazımdır. Birinci, natural ədədlər. Ədəd oxu üzərində 0 başlanğıc nöqtə, 0-dan sağa 1, 2, 3, 4, 5, müsbət sonsuzluq və s. Sayma zamanı istifadə olunan ədədlərə natural ədədlər deyirlər. Sayma zamanı deyəndə nəyi nəzərdə tuturam? Yəni, biz nəyisə sayanda 1-dən başlayırıq, 1, 2, 3 və s. Deməli, burada xüsusi qeyd etmək lazımdır ki, 0 natural ədəd deyil. Yəni, natural ədəd 1-dən başlayır və sonsuzdur. 1, 2, 3 və s. sayma zamanı istifadə olunan ədədlərdir. Bundan sonra gəlir tam ədədlər. Tam ədədlər nələr daxildir? Ədəd oxunda 0-ı qeyd etsək, 0-dan sağa dediyimiz kimi 1, 2, 3 və s. müsbət sonsuzluq. 0-dan sonra həmin bu natural ədədlərin mənfiləri, yəni əksləri düzülür. -1, -2, -3 və s. əksləri düzülür. -4. Burada da mənfi sonsuzluq. Deməli, tam ədədlər nədir? Natural ədədlər, onların əksləri, yəni mənfiləri, bir də 0, bir yerdə adlanır tam ədədlər. Buradan da görünür ki, tam ədədlər daha geniş anlayışdır. Yəni, natural ədədlər tam ədədlərə daxildir. Ona görə də biz belə bir natural ədədləri N hərfi ilə işarə etsək, tam ədədləri Z hərfi ilə işarə etsək və buradan da alınır ki, natural ədəd tam ədədə daxildir. Deməli, həqiqi ədədlər bölünür iki yerə. Birinci, rasional ədədlər, bir də irrasional ədədlər. Rasional ədədlərə aiddir tam ədədlər, tam ədədlərə aiddir natural ədədlər. Natural ədədlər. Biz nə öyrəndik? Deməli, sayma zamanı istifadə olunan ədədlər natural ədədlərdir. Natural ədədlər, onların əksləri və 0 adlanır tam ədədlər. Bəs rasional ədəd nədir? Biz çox vaxt bu rasional ədəddə səhvə yol veririk. Deməli, kəsr şəklində olan, kəsr şəklində göstərilə bilən bütün ədədlərə rasional ədədlər deyirlər. Mütləq kəsr şəklində göstərilə bilməkdir. Məsələn, -3/2-də 1, 5/3-də 2 və buradan bir anlayış var. Deməli, bütün naturallar da, bütün tamları da məxrəcinə 1 yazmaqla kəsr şəklində göstərə bilirik. Məsələn, 3 ədədi natural ədəd olmağına baxmayaraq, məxrəcinə 1 yazmaqla, onsuz da 1-də 3 heç nəyi dəyişmir, elə 3 deməkdir. Bunu biz kəsr şəklində göstərə bilirik. Deməli, natural ədədlər özü də rasional ədəddir. Məsələn, -7. -7 tam ədəddir. Və buradan da məxrəcdə 1 yazmaqla kəsr şəklində göstərə bilirik. Deməli, bunlar da rasional ədəddir. Ona görə də bu sxemdə anlamaq lazımdır ki, bütün naturalları və tamları məxrəcinə 1 yazmaqla rasional ifadə kimi yazmaq olar. Yəni, kəsr şəklində göstərə bilirik. Və rasional daha geniş anlayışdır. Çünki rasionala daxildir tam, tama da daxildir natural. Bütün kəsrlər və digər kəsr şəklində göstərilə bilənlərin hamısı rasional ədədlərə daxildir. Burada rasional ədədləri belə bir cümlə ilə deyək ki, kəsr şəklində göstərilə bilən bütün ədədlərə rasional ədədlər deyirlər. Və nəhayət naturalları, tamları hamısını kəsr şəklində göstərə bilirik. Hətta 0-ı da məxrəcinə 1 yazmaqla biz göstərə bilirik. Ona görə də 0 özü də rasional ədəddir. Bəs irrasional ədəd nədir? Dəqiq qiyməti bilinməyən ədədlərə irrasional ədədlərdir. Məsələn, pi təqribi bərabərdir 3/114. Bilirsiniz ki, bu davam edir. Məsələn, y bərabər 2/71 və s.
davam edir. Məsələn, kök adda 3 dəqiq qiyməti bilinmir, bir neçə davam edir. Ona görə də dəqiq qiyməti bilinməyən ədədlərə biz irrasional ədəd deyirik. Amma burada bir iş var. Deməli, dövr anlayışı var. Biz dövrün də düzdür dəqiq qiymətini bilmirik. Məsələn, 5 tam onda 3 dövrdə 7. Bunun dəqiq qiymətini bilmirik. Yəni bu əslində nə deməkdir? 5 tam onda 3 dövr eləyən neçədir? 7, 7 və s. Amma biz bunu kəsr şəklində göstərə bilirik deyə 90-da 37 çıxılsın 3. Kəsr şəklində göstərə bilirik deyə biz buna irrasional deməyəcəyik. Yəni dövr özü rasionala daxildir. Çox uşaqlar burada səhvə yol verir. Çünki rasional biz tərif verəndə dedik ki, kəsr şəklində göstərilə bilən, yəni kəsr şəklində olan yox, kəsr şəklində göstərə bilirsənsə, bu mütləq rasional ədəddir. Biz bütün naturalları, bütün tamları, bütün rasionalları, dövrün özü, dövr sonsuz olmasına baxmayaraq biz onun özünü kəsr şəklində göstərə bilirik. Ona görə də bu rasional ifadəyə aiddir. Amma dəqiq qiyməti bilinmirsə, bu irrasionaldır. Bu ümumi irrasional və rasional da bir yerdə həqiqi ədədlər yaradır. Həqiqi ədədlərdən də geniş bir ədədlər sistemi var. Buna kompleks ədədlər deyirlər. Amma biz bugün həqiqi ədədləri öyrəndik. O ayrı bir mövzudur. Həqiqi ədədlər üzərində əməllər var. Toplanması, çıxılması, vurulması və bölünməsi. Birinci və qüvvətə yüksəldilməsi. Həqiqi ədədlərdən bu nisbətən asan olduğu üçün çox da bu mövzunun dərinliyinə, yəni bu bölmənin dərinliyinə girməyəcəm. Toplanması, çıxılması, vurulması və bölünməsi. Hərəsindən 2-3 misalla sadə şəkildə izah edəcəm. Məsələn, birinci işiniz mötərizəni açmağı bacarmaq. Nədir mötərizəni açmaq? Məsələn, hər hansı bir ifadə verilib. Siz anlamalısınız ki, əgər mənfilər tək sayda yanaşı gələrsə, onda onu silib əvəzinə bir mənfi yaza bilərsiniz. Əgər cüt sayda yanaşı gəlirsə, onda siz onları silib bir dənə müsbət yaza bilərsiniz. Məsələn, burada gördüyünüz kimi 2 mənfi yanaşı gəlir. Buna görə bunu silib bir müsbət yaza bilərsiniz. Məsələn, burada görürsünüz ki, 1 mənfi, 1 müsbət yanaşı gəlib. Neçə mənfi var? 1 dənə, ona görə mənfi yaza bilərik. Birinci işimiz mötərizəni açmaq. Mənfi 3, üstə gələk 4 və çıxaq 4. Ondan sonra hesab əməllərini ardıcıllığına yerinə yetirmək lazım. Əgər biri mənfi, biri müsbət olarsa, məsələn, mənfi 8, üstə gələk 12. Diqqətlə baxırıq, biri mənfidir, biri müsbət. Onda işarəyə fikir vermirsiniz. Ədədi böyük olan, aydın məsələdir ki, bu 8-dir, bu 12. Ona görə 12 böyükdür. Böyükdən kiçiyin çıxırsınız, qalır 4. Və böyüyün işarəsi nədirsə onu yazırsınız, müsbət. Müsbət ora yazılmır. Sadəcə mən sizi başa salmaq üçün qeyd etdim. Məsələn, 5 çıxılsın 17 bərabərdir. Yenə biri müsbət, baxın yazılan bura, biri müsbət, biri mənfi olanda. Nə edirsiniz? Böyükdən ədəd, işarəyə fikir vermirsiniz. Ədəd böyük, yəni hansı ədəd böyükdürsə ondan kiçik çıxıb, böyüyün işarəsini yazırsınız. Məsələn, 12-dir, 17-dən 5-i çıxanda böyüyün işarəsi mənfi elədiyi üçün cavab mənfi. Bəs ikinci qayda, ikisi də mənfi olanda nə edilir? Mənfi 6, məsələn, minus 17 bərabər. İkisi də mənfi olanda nə işin görəcəksiniz? Ədədləri, yəni işarəyə fikir vermirsiniz, verilən ədədləri toplayırsınız, ona 7 üstə 6 gəldi eləyir 23 və qarşısına mənfi işarəsi yazırsınız. Məsələn, mənfi 9 çıxılsın 13 bərabərdir 22, 13 ilə 9-u topladım və qarşısına mənfi işarəsi yazıram. Üçüncü qayda. Vurulması və bölünməsi mənfi ədədlərin. Bu da asandır. Əgər tək sayda, vurmada və bölmədə eyni qaydadır, tək sayda bir-birinə vurursunuzsa mənfiləri, onda cavab mənfidir. Əgər cüt saydadırsa, cavab müsbət edir. Məsələn, mənfi 8, vuraq mənfi 3, vuraq mənfi 2. İndi diqqətlə baxsa, burada mənfilər 3 dənədir. Yəni, tək sayda olduğu üçün cavab mənfi eləyəcək. Eləyir 48. Və məsələn 6 vur mənfi 4 vur 3. Burada yenə də baxırıq mənfilər tək saydadır. Cavab mənfidir. Mənfi 72. Məsələn mənfi 8 vurulsun mənfi 6. Mənfiləri sayırıq. Mənfilər cüt saydadır. Cavab müsbət eləyir. Müsbət 48. Bölmədə də eyni qaydadır. Məsələn mənfi 48 bölək
2 bərabərdir. Mənfilər tək saydadır, ona görə cavab mənfi eləyir. Yəni, istər vurulmada, istər bölünmədə mənfiləri sayın. Əgər mənfilər tək saydadırsa, cavab mənfi eləyəcəm. Yəni, aldığınız cavabın qarşısına mənfi işarəsi yazın. Əgər mənfilər cüt saydadırsa, aldığınız cavabın qarşısına müsbət işarəsi yazın. Bir də qüvvətə yüksəlmə var. Məsələn, mənfi 5-in üstü 3 bərabərdir. Burada mənfi dərəcəyə baxın. Dərəcə təkdirsə, deməli mənfini yox eləmir. Mənfi olduğu kimi qalır. Cavab mənfi 125. Məsələn, əgər mənfi 5-in üstü 2 olsaydı, cavab müsbət 25 eləyəcəkdi. Bir sözlə cüt dərəcə mənfini yoxa çıxardı. Tək dərəcə isə mənfinin olduğu kimi qalır. Uşaqların səhv elədiyi bir hissələr var. Məsələn, mənfi 5-in kvadratında uşaq deyir ki, müəllim mənə deyib ki, cüt mənfini yeyir. Əslində, müəllim düz deyir, cüt mənfini yoxa çıxardır. Amma burada bir məsələ var ki, bu 2-nin bu 5-ə mənfiyə heç bir aidiyyatı yoxdur. Yəni, bu mötərizədə olsaydı, cavab bəli, 2 mənfiyə də aid olacaqdı, müsbət 25 olacaqdı. Əgər mənfi 5-in üstü 2-dirsə, mötərizə yoxdursa, onda cavab mənfi 25-ə aiddir. Çünki bu 2 mənfiyə aid deyil, sadəcə 5-ə aiddir. Elə bilin ki, burada mənfi 1 var. Belə bir ifadədir. Yəni, qüvvət mötərizədə olanda aid ola bilər işarəyə, yoxsa mümkün deyil aid olsun. Bu elementar hissələri idi, yəni həqiqi ədədlərin toplanması, çıxılması, vurulması, bölünməsi və qüvvətə yüksəlməsi. Mən həqiqi ədədləri bir neçə mərhələyə bölüm. 3 mərhələnin əsas hesablanmasıdır və Dövlət İmtahan Mərkəzinin qəbul suallarına ən çox bu suallardan düşür. Birinci, modulların hesablanma qaydası. Modulların hesablanma qaydası. Modulların hesablanma qaydası necə yerinə yetirilir? Modul müsbət anlayış verir, yəni məsafə deməkdir. Modul heç vaxt mənfi ola bilməz. Modul deyəndə, yəni biz müsbət nəzərdə tuturuq. Məsələn, mənfi 5-in modulu müsbət 5-ə bərabərdir. Müsbət 7-nin modulu elə müsbət 7-yə bərabərdir. Burada bir əsas hissə var, onu yadda saxlamaq lazımdır. Məsələn, modulun içində yazılan 2 minus kök adda 7. Modul necə hesablanır ümumiyyətlə? Modulun daxilinin işarəsinə baxılır. Yəni, modulun daxilinin qiyməti hesablanmır. Daxilinin işarəsinə baxılır. Baxın, 2-dən 2 neçəni çıxanda kök adda 7 2 neçədir. Bu mənfi ədəd eləyir. Əgər modulun daxili mənfidirsə, onda modul adi mötərizəyə çevrilir, kök adda 7 və qarşısına mənfi işarəsi yazılır. Çıxma əməlində qarşıya mənfi yazmaq yerin dəyişmək deməkdir. Yəni, cavab kök adda 7 minus 2. Məsələn, digər bir sual yazıram. 5 plus kök adda 3. Diqqətlə baxsaq, modulun içi müsbət ədəddir. Yəni, müsbət ədəd olanda modulun daxili biz işarəsini təyin edirik. Modulun daxili müsbət ədəd olanda modul sadəcə atın geçsin. Yəni, heç bir fərqi yoxdur. Modulun burada önəmi yoxdur. Cavab eləyəcək 5 plus kök adda 3. Məsələn, başqa bir misal yazalım. 1 çıxılsın kök adda 11-ə baxaq. Bərabərdir. Bu mənfidir. Modulun daxili mənfi olanda modul adi mötərizəyə çevrilir və qarşısına mənfi yazılır. Çıxma əməlində qarşıya mənfi yazmaq sadəcə yerin dəyişmək deməkdir. Buna aid bir neçə nümunələr deyim. Məsələn, 1 çıxılsın kök adda 3 üstə gələk. Tutaq ki, kök adda 3 minus 2. Belə bir misalın hesablanma qaydasını. Aydın məsələ ki, modulun daxilinin biz qiymətini tapa bilmərik, sadəcə işarəsini tapırıq. Birinci işimiz modulun daxilinin işarəsini tapmaqdır. Bu mənfidir, elə bu da mənfidir. Əgər modulun daxili mənfidirsə, modulu atırıq, qarşısına mənfi yazırıq. Və bir yuxarıda üsul öyrətdim ki, çıxma əməlində qarşıya mənfi yazmaq yerin dəyişmək deməkdir. Bunun cavabı olacaq kök adda 3 minus 1 üstə gələk. Bu da mənfi olduğu üçün modul atıb qarşısına mənfi yazılır. Qarşıya mənfi yazmaq çıxma əməlində yer dəyişmək deməkdir. 2 minus kök adda 3 yazırıq. Bu da bərabərdir. Burada kök adda 3-lər gedir. Cavab qalır müsbət 1. Digər bir nümunə yazıram. Məsələn, 3 çıxılsın kök adda 5 üstə gələk. Kök adda 5 çıxılsın 2 bərabərdir. Bu mənfi ədəd deyil. Diqqətlə baxsaq, 3-dən 2 neçəni çıxanda müsbət ədəddir. Bu da
müsbət ədəddir. Ona görə əgər müsbətsə heç bir şeyə ehtiyac yoxdur. Yəni müsbət olanda orada modulun heç bir önəmi yoxdur. Necədir? Elə də yazılır. Və burada da kök adda 5-lər gedir. Üstdən 2 çıxanda 1-ə bərabərdir. Kvadrat köklər mövzusunda da bu mövzuya çox rast gəlinir. Məsələn, 1 minus kök adda 8-in kvadratı üstə gələ kök adda 3-cü dərəcədə 2 minus kök adda 11-in kubu məsələn. Belə bir qanun var. Əgər cütlər gedirsə, yəni burada gözə görünməyən 2 var, çölə modulda çıxır. Modulda 1 minus kök adda 8 üstə gələ təklər gedirsə, çölə özü çıxır. Yəni modulsuz çıxacaq. 2 çıxırsın kök adda 11. Bundan sonra modulun hesablama qaydasını bilirik. Modulun hesablama qaydamasına görə modulun daxilinin işarəsi təyin olunur. Məsələn, bu mənfidir. Modulun daxili mənfi isə modul adlı qarşısına mənfi yazılır. Kök adda 8 minus 1. Üstə gələ 2 çıxırsın kök adda 11. Burada indi ədədləri hesablayacaq. Bunlar kökləri hesablamır, belə də qalır. Yəni, cütlər gedəndə çölə modulda, mütləq təklər gedəndə isə çölə özü çıxır, modulsuz çıxır. Yəni, heç bir qorxusu yoxdur. Deməli, biz birinci qayda modulların hesablama qaydasıdır. Modulların hesablama qaydasında yekun olaraq bildirək ki, modulun daxilinin işarəsi təyin olunur. Əgər modulun daxilinin işarəsi mənfidirsə, modul atılır, qarşısına mənfi yazılır. Çıxma əməlində qarşıya mənfi yazmaq sadəcə yerin dəyişmək deməkdir. Əgər modulun daxilinin işarəsi müsbətdirsə, modul atılır, olduğu kimi yazılır. Yəni, heç bir şeyə ehtiyac yoxdur. Növbəti qayda ikinci. Tam və kəsit hissənin tapılmasıdır. Tam və kəsit hissənin tapılma qaydasıdır. Burada da uşaqlar səhvə yol verirlər. Bunun da çətinlikləri var. Deməli, birinci 4 hissəyə bölmək olar. Yəni, tam və kəsit hissənin çətinlik dərəcəsinə görə 4 hissəyə bölək. Birinci müsbət ədədlərin tam və kəsr hissəsi. Birinci qeyd edək ki, belə bir düstur var. Ədəd özü bərabərdir. Tam hissə üstə gələk, kəsr hissə. Bu gördüyünüz mötərizə tam hissənin mötərizəsidir. Bu gördüyünüz mötərizə isə kəsr hissənin. Yəni, əgər bizdə ədədi bu mötərizənin daxilində veribsə, bizdən tam hissəni soruşur. Bu mötərizənin daxilində veribsə, bizdən kəsr hissəni soruşur. Birinci aşağı siniflərə, yəni 5-ci sinifə aid olan tam və kəsr hissənin tapılma anlayışıdır. Yəni, müsbət ədədlər üçün. Məsələn, 5 tam onda 8-in tam hissəsini tapın. Bərabərdir. Cavab 5. Kəsr hissəsini soruşanda isə 5 tam onda 8-in kəsr hissəsini soruşanda cavab 0 onda 8. Yəni, çətinlik dərəcəsinə görə 4 mərhələyə böldüm. Və bu kəsr ədədlərdən də verilə bilər. Məsələn, 3,5-də 2-nin tam hissəsi 2, əgər bizdə tam hissəsini soruşursa və 2,5-də 2-nin bizdən kəsr hissəsini soruşursa, bu 5-də 2-dir. Bu ən sadədir və demək olar ki, testlərdə çox az sayda düşür bu sualda. İkinci, bu birinci mərhələ. İkinci mərhələ. Mənfi ədədlərin tam və kəsr hissəsi. Məsələn, mənfi 6 tam onda 9-un tam hissəsini, bir də mənfi 6 tam onda 9-un kəsr hissəsini bizdən soruşur. Mənfi 6 tam onda 9-un tam hissəsini tapanda çox uşaq burada səhvə yolu verir. Mənfi 6 götürür. Amma yadınızda qalsın, tam hissəni, mənfi ədədlərdə tam hissəni tapanda bu tam olan, yəni işarəsiz tam olan ədədin bir artığını götürmək lazımdır. Mənfi 7 və kəsr hissəsi isə bu kəsrində gördüyünüz 9-un ona çatışmayanı. Orada da 1 var. Ona görə də kəsr hissəsi 0,1-dir. Həqiqətən də biz mənfi 7 ilə 0,1 toplayanda ədədin özünü verməlidir. Gözünüz diqqətlə verin. Başqa bir nümunə yazıram. Məsələn, tutaq ki, mənfi 7,8 tam hissəni soruşur. Deməli, tam hissə dediyimiz kimi 1 artığıdır. Mənfi. 1 artığı deyəndə, yəni 7-nin üstünə 1 gələndə 8, yəni qarşısına mənfi yazılır. Mənfi 8. Kəsr hissə isə mənfi 7,8-in kəsr hissəsi isə 0,2-yə bərabərdir. Bu 8-in 10 olmağa çatışmayanı neçəsi odur? Bunu vərdiş etmək lazımdır. Yenə bir nümunə yazıram. Məsələn, 9,3-ün tam hissəsi bərabərdir. Mənfi 9,3-ün tam hissəsi bərabərdir. Mənfi 10-a.
mənfi 9 tam onda 3-ün kəsr hissəsi bərabərdir. 3-ün 10 olmağa çatışmayanı 0 onda 7-yə. Və kəsr hissə ədədlərdə də bunu təyin etməklə də çətin deyil. Məsələn, mənfi 2 tam 15-də 3 tutaq ki, bizdən tam hissəni soruşur. Tam hissə mənfi 3-ə bərabərdir. Mənfi 2 tam 15-də 3-ün indi kəsr hissəsini soruşur, bərabərdir. Həmin işdir. Burada ona çatışma. Bu yəni ona deyəndə tam 1-ə çatışmayanı, tam olana qədər. Burada da 15-də 3-dür. 15-də 15-ə çatışmayan neçədir? 15-də 12. Yəni bunun kəsr hissəsi 15-də 2-dir. Alınıb yəni imtahan 15-də daha doğrusu 12-dir. Alınıb imtahanda 15-də 3 yazarsınız, səhvə yol vermiş olacaqsınız. Bir dənə də nümunə yazıram. Məsələn, mənfi 3 tam 8-də 5 bizdən tamını soruşur. Tam hissə burada mənfi 4-dür. Və mənfi 3 tam 8-də 5-in bizdən kəsr hissəsini soruşur. Burada kəsr hissə mənfi, demək kəsr hissə müsbət 8-də 3-ə bərabərdir. Qeyd edim ki, tam və kəsr hissənin tapılma anlayışında əsas hissə ondan ibarətdir ki, tam hissə mütləq tam ədədlər olmalıdır. Yəni tam ədədlərdən ibarət olmalıdır. Kəsr hissə isə mənfi ədəd ola bilməz. Yalnız 0-la 1-in arasında, yəni 0-la 1-in arasında dəyişən və 0-ı ala bilər, 1-i ala bilməz. Yəni bu kəsr hissə yalnız 0-la 1 arasında dəyişir. 0 ala bilir, tabii 1 ala bilmir. Amma tam hissə bütün tam ədədləri ala bilər. Niyə bəs 0 ala bilir, 1 ala bilmir? Məsələn, 5-in 5 ədədini kəsr hissəsi 0-dır. Yəni demək 0 ala bilər. 1-i ala bilməz. Yəni tam 1 olsa, onda bu tam hissənin üzərinə gələr. Yenə də kəsr hissə 0-a bərabər olar. Davam edirik növbəti çətinlik dərəcəsinə görə 3-cü mərhələ tək kökün tam və kəsr hissəsi. Misal üçün tək kök deyəndə, yəni kökün əlavəsi yoxdur. Sadəcə misalda bizə tək kök verilib. Tutaq ki, 3 kök hatta 5-in tam və kəsr hissəsini soruşur. Hər ikisini yazıram. Kök hatta 5-in kəsr hissəsini soruşur. Deməli, burada tam hissə uşaqlar alınır. Burada 3 yazırlar. 3 deyil. 3-ü kökün altına salırıq. 9, 9, 5-in 45. 45, 6 neçədir? Deməli, bunun tam hissəsi 6-ya bərabərdir. İndi bunun kəsr hissəsini tapanda bir qaydanı yada salaq. Yuxarıda bir düstur yazmışıq. Ədəd özü bərabər tam hissə üstə gələr kəsr hissə. Kəsr hissəni tapmaq üçün ədədin özündən tam hissəni çıxmaq lazımdır. Yəni biz kəsr hissəni tapmaq üçün mütləq ədədin tam hissəsini bilməliyik kök mövzusunda. Yəni əgər bizə kökün altında bir ədəd verilibsə və bunun tam hissəsini soruşursa, kəsr hissəsini soruşursa, burada artıq bu düsturdan istifadə edəcəyik. Yəni bunun tam hissəsini bildik, 6 neçədir? Onda kəsr hissəni tapmaq üçün ədədin özündən, yəni 3 çıxısın kök hatta 5-dən çıxırıq neçəni? Tam hissəni aldıq. Cavab hazır. Belə də qalır. Məsələn, digər bir sual yazıram. Kök hatta 17. İndi bunun tamını da tapacağam. Kəsr hissəni də tapacağam. Kök hatta 17-nin tam hissəsi 4 neçə olduğu üçün, yəni 4-ə bərabərdir. Və kök hatta 17-nin niyə 4-ə bərabərdir? 16-dan 4 çıxır. Bu kök hatta 17-dir. Yəni 4 neçədir? Və kəsr hissəni tapanda isə ədədin özündən kök hatta 17-dən çıxırıq tam hissəni və belə də qalır. Digər bir sual yazıram. Məsələn, kök hatta 48 yazıram. Tutaq ki, bərabərdir. Bunun tam hissəsi 7 olmur. 7 olsa 49 olar. 48 isə 6 neçədir? Yəni tam hissəsi 6-dır. Əgər biz kök hatta 48-in kəsr hissəsini tapsaq, onda ədədin özündən, yəni kök hatta 48-dən çıxmalıyıq tam hissəni. Yəni kəsr hissəyə gedən yol tam hissədən keçir. Kəsr hissəni tapmaq üçün mütləq tam hissəni bölmək lazımdır, tapmaq lazımdır. 4-cü mərhələ yenə də kökdür, amma bu dəfə kökün ətrafı var, yəni əlavəsi var. Məsələn, kök hatta 3 çıxırsın 8. Misal üçün belə bir misal var. Bu dəfə diqqətlə baxsaq, kökdən əlavə, yəni kökün üzərinə nəsə gəlmək, kökdən nəsə çıxma, nədənsə kök çıxma, tək kök deyil. Yenə də həminki yuxarıdakı qayda ilə gedirik. Birinci bunun tam hissəsi tapılır. Kök hatta 3, deməli 1 neçədir? 1 neçədən 8-i çıxanda biz çıxma qaydasını, bu 1 yazmayın tam hissəni. Çünki 1-dən 8-i çıxanda mənfi 7 qalır, bu heç.
Amma bir neçədən 8-i çıxanda -6 neçə qalır və bunun da tam hissəsi -7-yə bərabərdir. İndi biz kəsr hissəni tapmaq üçün ədədin özündən həmin bu ədədin, yəni kəsr hissəsini tapmaq üçün ədədin özündən kök altda 3 minus 8-dən çıxacaq, tam hissəni çıxaq -7. Bayaq izah elədiyimiz kimi 2 mənfi burada yanaşı gəldiyi üçün bir dənə müsbət yazırıq. O da eləyir kök altda 3 bərabərdir. Kök altda 3 minus 1. Hazır. Deməli bizim kəsr hissəmiz budur. Başqa bir misal yazıram. Tutaq ki, 5 çıxılsın kök altda 5. Məsələn, belə bir misal yazıram. Bir tamın da tap və eyni bu misalın 5 çıxılsın kök altda 5-in kəsr hissəsini də tap. Yenə deyirəm, kəsr hissəsinə gedən yol tam hissədən keçin. Ona görə birinci mütləq tamını tapmalıyıq. 5 çıxılsın, 5-dən çıxır 2 neçə. 5-dən 2 neçəni çıxanda elə qalır 2 neçə və onun da tamı bərabər 2-yə. Kəsr hissəni tapmaq üçün ədədin özündən, yəni 5 çıxılsın kök altda 5-dən çıxırıq. Tam hissəni, neçəni? 2-ni, o da bərabərdir 3 çıxılsın kök altda 5. Elə çox da çətin deyil. Yəni, diqqətlə qulaq assaz, tam mənimsəyərsiniz. Bir misalda yazıram nümunə olaraq. Məsələn, 5 çıxılsın kök altda 27-ni tamını da tapaq və 5 çıxılsın kök altda 27-ni kəsr hissəsində tapaq. Bərabərdir. 5 çıxılsın 5 neçə? 5-dən 5 neçəni çıxanda -0 neçə qalır? -0 neçənin tam hissəsi demədiyimiz kimi mənfi ədədlərdə tam hissə 1 artıqdır. Yəni -1. Kəsr hissəni tapmaq üçün ədədin özündən, yəni 5 çıxılsın kök altda 27-dən çıxacaq neçəni? Tam hissəni, -1-i. O da 2 mənfi yanaşı gəldiyi üçün üstə gələr 1 cavab eləyir. 6 çıxılsın kök altda 27. Bu qədər. Deməli, tam və kəsr hissəni biz özümüzə 4 mərhələyə böldük. Birinci, gördüyünüz kimi müsbət ədədlər 5-ci sinifə aiddir. Müsbət ədədlərin tam və kəsr hissəsi. İkinci mərhələ, mənfi ədədlərin tam və kəsr hissəsi. Yetəncə misallar nümunə gətirdim. Üçüncü, tək kökün tam və kəsr hissəsi. Dördüncü, kökün ətrafı, yəni əlavəsi varsa bunun tam və kəsr hissəsi. Və bu düstur yadımızdadır. Kəsr hissəni tapmaq üçün ədədin özündən tam hissəni çıxmaq lazımdır. Düzdür, bizdə birinci və ikinci qaydada, yəni müsbət ədədlərin və mənfi ədədlərin tam və kəsr hissəsini tapanda biz əziyyət çəkmədik. Yəni kəsr hissəni tapmaq üçün ədədin özündən tamı çıxmadıq. Çünki burada gözlə görükür. Amma üçüncü və dördüncü qaydalarda, yəni kök ifadəsi olan misallarda gözlə görə bilmədiyimiz üçün ona görə kəsr hissəni tapmaq üçün ədədin özündən tam hissəni çıxırıq. Növbəti qayda üçüncü, yəni həqiqət ədəd mövzusunda üçüncü ədədin standart şəklidir. Ədədin standart şəkli A vuraq 10 üstü n şəklindədir. Burada A 1-i ala bilər, 10-u ala bilməz. Bu şəkildə ifadədə A mütləq 1 ilə 10-un arasında olmalıdır. 1-i ala bilər, amma 10-u ala bilməz. Bu A-ya deyirlər qiymətli hissə və N-ə deyirlər tərtib. Biz bunu kitab dili ilə yox, fərqli bir yolla izah eləyəcəm. Daha asan yadda qalsın. Məsələn, bir misal yazıram. 5 vuraq 10 üstü -6. Həqiqətən də burada bu misal standart haldadır. Yəni, hər şey qaydasındadır. A, yəni qiymətli hissəmiz 5-dir, tərtibimiz -6-dır. İmtahanda diqqətli olun. Hər bu şəkildə olan misallarda tərtibi gördüyünüz kimi yazmayın. Məsələn, bir nümunə yazıram. 48 tam 16 vurulsun 10 üstü -8. Bu misala baxın diqqətlə. Şagirdlər bunu imtahanda görən kimi -8-i tərtibin soruşanda yazırlar. Və yaxud qiymətli hissəni soruşanda 48,6-ını yazırlar. Səhvə yol verirlər. Çünki bu misal hazır şəkildə deyil. Hazır şəkil odur ki, yəni bu gördüyünüz 1 ilə 10-un arasına düşməlidir ki, biz oradan tərtibi və qiymətli hissəni göstərə bilək. Yəni, misal hazır şəkildə deyilsə, tərtibi və qiymətli hissəni göstərmək qadağandır. Ona görə bu misalı hazır şəklinə gətirmək lazımdır. Onun üçün sizə bir qaydanı deyim. Əgər vergülü sola aparırsınızsa, neçə dəfə aparırsınızsa, üstün üzərinə gəlin. Əgər vergülü sağa aparırsınızsa, üstdən çıxın. Bu qaydanı yadda saxlayın və rahatlıqla həll edə biləcəksiniz. Məsələn,
Bu misala baxırıq. Vergül bir dəfə sola getməlidir. Niyə sola getməlidir? Çünki 4 tam olsun və 1 ilə onun arasına düşsün. Məqsəd odur ki, biz 1 ilə onun arasına gətirmək istəyirik qiymətli hissəni. 1 ilə onun arasına gətirəndən sonra biz qiymətli hissəni və tərtibi rahatlıqla deyə biləcəyik. Yəni vergül bir dəfə sola gəlməlidir. Olacaq 4 tam %86 vuraq 10 üstü. Və bir dəfə sola gəldiyi üçün -8 sola gələndə üstün üzərinə gəlirlər. Nə qədər aparmısansa üstünə 10 gəlir. Üstə gələk 1. Və 4 tam %86 vuraq 10 üstü -7. İndi tərtib -7, qiymətli hissə isə 4 tam %86. Məsələn, başqa bir nümunə deyim. 687,4 vurulsun 10 üstü -5. Diqqətlə baxsaq, misal standart şəkildə deyil. Vergül 2 dəfə sola gəlməlidir. Bir dəfə gəlsə 68 eləyir. 68 tam yenə də 1 ilə onun arasında düşmür. Yəni bu şərt qızıl şərtdir, ödəməlidir. 2 dəfə gəlməlidir ki, altdan %87 daha doğrusu bura düşsün. Altdan 1874 olsun. Olacaq 6 tam 1874. Həqiqətən də 6 tamdırsa 1 ilə onun arasında düşür. Vuraq 10 üstü -5. Biz vergülü sola apardıq. Neçə dəfə? 2 dəfə. Ona görə -5-in üstünə 2 gəldi. Sola aparanda üstünə gəlsin. O da bərabərdir. 6 1874 vuraq 10 üstü -3. İndi tərtib -3 qiymətli hissə 6 tam 1874-ə bərabər. Başqa bir nümunə yazıram. 0 tam 1008 vursun 10 üstü -6 bərabərdir. Bu misal hazır şəkildə deyil. Ona görə hazır şəkildə deyil ki, yəni A-sı qiymətli hissə 1 ilə onun arasında deyil. Və burada biz tərtibi yazsaq -6 səhvə yol verəcək. 1 ilə onun arasına salmaq üçün bunu vergül sağa getməlidir. Neçə dəfə? 1, 2, 3 dəfə sağa getməlidir. 8 vuraq 10 üstü 3 dəfə getsə 8 olacaq. -6 və sağa getdiyi üçün 3 dəfə də getdiyi üçün üstdən çıxırıq 3-ü. Bərabərdir 8 vurulsun 10 üstü -9. Qiymətli hissə 8, tərtib -9. Niyə çıxdıq? Çünki vergülü sağa aparırıq. Yekun olaraq, əgər vergülü sola aparırsansa üstün üzərinə gəlməlisən. Əgər vergülü sağa aparırsansa üstdən çıxmalısan. Məsələn, bir dənə də nümunə yazım. Tutaq ki, 0 tam %3 vurulsun 10 üstü -4 bərabərdir. Misal hazır şəkildə deyil. Ona görə qiymətli hissəni və tərtibi təyin etmək olmaz. Vergül 2 dəfə sağa getməlidir burada. 3 vurulsun 10 üstü. Sağa getdiyi üçün 2 dəfə də getdiyi üçün üstdən -4-dən çıxırıq 2-ni. Bərabər 10-un üstü -6. Bildiniz yəqin niyə çıxırıq? Çünki sağa aparanda üstdən çıxılır, sola aparanda isə üstünün üzərinə gəlinir. Məsələn, adi bir ədəd verə bilər. 64,7-dir. Deyər bunun qiymətli hissəsini tap. Şagird çətinlik çəkə bilər. Əgər 10 üstü heç nə yoxdursa özündən 10 üstü 0 yaz. Çünki istənilən ifadənin 0 1-ə bərabərdir. Onsuz da bunun önəmi yoxdur. Və burada artıq özün nizamla vergülü sola aparmalısan. 6 tam %47 vuraq. 10 üstü sola aparanda üstün üzərinə gəlir. 10 üstü 1. Deməli tərtib 1. Qiymətli isə 6 tam %47. Davam edirəm. Deməli, bu ədədin standart şəkli idi. Dediyim kimi, A vurulsun 10 üstü şəklində olmalıdır. Və A1 ilə onun arasındadır. 1 ala bilər, 10 ala bilməz. Burada sonuncu, deməli, həqiqi ədədlərdə tez-tez istifadə olunan ədədi orta və həndəsi orta anlayışı var. Ədədi orta deyəndə tutaq ki, A1, A2, A3, A4. Məsələn, 4 ədədin ədədi ortası deyəndə mövzunun adı ədədi orta və həndəsi orta. Deməli, 4 ədədin ədədi ortası deyəndə biz onları toplayıb üstə gələk A3, üstə gələk A1 bölürük 4-ə. Məsələn, 5 dənəsə 5-ə bölürük. Bir sözlə, ədədi orta deyəndə ədədləri, məsələn, 2 ədədin ədədi ortası deyəndə ədədləri toplayıb 2-yə bölürük. 5 ədədin ədədi ortası deyəndə ədədləri toplayıb 5-ə bölürük. Yəni, ədədlər neçə dənədirsə, o sayı məxrəcdə yazılır. Yəni, ədədi ortanı tapmaq çox sadə bir anlayışdır. Ədədləri toplayıb sadəcə sayına bölmək lazım. Həndəsi orta nədir bəs? Həndəsi orta. Həndəsi orta, məsələn, 4 və 9-un həndəsi ortasını tapın. Kök altında 4 vur 9. Bu 2 dənə ədəd olduğu üçün
Kökün dərəcəsinə 2 yazılmalıdır. İndi burada gözə görünməyən 2 var. Biz artıq onu bilirik. Cavab 6. Məsələn, 3, 5, 6 ədədlərini həndəsi ortasını tapın. Cavab 3 vur 5 vur 6 və 3 dənə ədəd olduğu üçün kökün dərəcəsinə 3 yazılır. Bir sözlə, ədədi ortada ədədləri toplayırıq, sayın məxrəcə yazılır. Həndəsi ortada ədədləri vururuq, sayın kökün dərəcəsinə yazırıq. Bu qədər uşaqlar, inanıram ki, dinləyib daha yaxşı mənimsəyəcəksiniz. Sağ olun.